Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Bugün isə 7-ci sinif kimya dərsliyindən səhifə 85 və 86-da olan ümumiləşdirici tapşırıqların izahını verəcəm. Gəlin birinci tapşırığımızla başlayaq. Deməli, qrafikdən istifadə edərək aşağıda verilənləri cavablandır. A variantına baxaq. Qrafikimiz isə bu qrafikdir. Bundan söhbət gedir. X və Y-in halını müəyyən edin. Fikrinizi əsaslandırın. Deməli, burada Y var və X var. Bizə deyir ki, bunların halını müəyyən edin. Hər ikisi də burada qaz halındadır. Çünki temperatur artdıqca həll olma azalır. Yəni, temperatur artır, gördüyünüz kimi, temperatur artmağa doğru gedir və temperatur artdıqca da həll olma azalır. Bu da qazlara aid bir xassədir. Yəni, temperatur artdıqca həll olma azalır və nəticədə qaz yaranır. Ona görə də bunların halı qaz halındadır. Yazırıq qarşısına ki, qaz halındadır. Deməli, indi keçək B variantına. Hansı maddə suda daha yaxşı həll olur? Fikrinizi əsaslandırın. Burada X maddəsi suda daha yaxşı həll olacaq. Çünki qrafikdə X-in əyrisi, yəni bax bu X-in əyrisi Y-dən daha yuxarıdır. Baxın, həll olan maddənin kütləsi istiqamətinə baxırıq, yəni şaqul istiqamətə baxırıq ki, Y-in əyri xətti X-dən daha yuxarıdadır. Baxın, X-dən daha yuxarıdadır, ondadır. Ona görə də eyni temperaturda daha çox kütlə həll olur. Hər ikisi 40 dərəcədədir, amma burada 40 dərəcədə 4 milliqram həll olur. Amma burada isə 40 dərəcədə 10 milliqram həll olur. Ona görə də X-in həll olması, X maddəsi suda daha yaxşı həll olur. C variantına baxaq. Temperaturun dəyişməsi hansı maddənin həll olmasına daha çox təsir edir? Fikrinizi əsaslandırın. Bir dəqiqə, Deməli, burada X maddəsi daha çox təsir edir. Çünki X-in qrafikindəki eniş, yəni qrafikindəki meyillilik, baxın bu tərəfə meyillənmə Y-ə nisbətən daha kəskindir. Ona görə də X maddəsi daha çox təsir edəcək temperaturun dəyişməsi. Yazırıq bura X. İndi keçək D variantına. Temperaturu 0 dərəcədən 20 dərəcəyə qədər artdıqda 100 ml suda X və Y-in həll olması neçə milliqram dəyişər? Deməli, X maddəsinə gəlin baxaq. Mən bunun üçün burada bir dəqiqə, burada bir ayıraq. Bura aid. D variantının içində aşağıdan yazarıq. Bunun içinə yazırıq. Burada X yazaq. Qırmızı ilə yazaq ki, daha yaxşı bəlli olsun. X yazırıq. Ok qoyarıq. X maddəsi 10 milliqramdan 6 milliqrama düşür. Yəni 4 milliqram azalır. Bizə daha çox yer lazımdır. Ona görə də gəlin belə edək. Deməli, mən bunu bura qoyacağam və D variantı üçün buradan yazacağam. Deməli, burada yazırıq ki, X maddəsinə X-a aiddir. Baxın, X 10 milliqramdadır. Daha sonra isə artıq gəlib 6 milliqrama düşür. Yəni, burada 6 milliqrama, daha sonra isə 4 milliqrama düşür. İndi yazırıq 10 milliqramdan
6 deyirəm. 4 milliqrama düşür. Yəni uşaqlar, burada 4 milliqram, 10 milliqramdan 4 milliqrama düşür. Burada bir dənə vergül qoyaq. Aha. Yəni 6 milliqram azalır. İndi keçək Y maddəsinə. Y oxşamadı heç. Aha, Y maddəsinə baxaq. Y maddəsi isə 4 milliqramdan Ay, 4 milliqramdan gəlir 2 milliqrama. Bunu tam olaraq 2 milliqram götürək. Yəni 2 milliqram azalar. Burada azalar yazın uşaqlar. Aha. D variantının cavabını belə qeyd edəcəksiniz. İndi keçək E variantına. 30 dərəcədə 400 qram suda ən çox neçə milliqram Y maddəsi həll etmək olar? Yəni 30 dərəcədə 100 milli suda burada 2 milliqram Y maddəsi həll olur. Yəni Y maddəsi həll olur. Baxın. 30 dərəcədə, bax 30 dərəcədə 2 milliqramdır. Bu kəsişmə, bu nöqtə ilə baxırıq 30 dərəcədə. İndi isə bizə soruşur 30 dərəcədə 400 qram suda nə qədər həll olar? Ona görə də biz burada nə edirik? Aha. Deməli. İndi 400 qramda, yəni təxminən 400 milli suda nə qədər həll olduğunu tapmaq üçün belə edirik. Əgər 100 milli suda 2 milliqram həll olarsa, 400 milli suda x. Bu zaman biz burada 100 milli suda 2 milliqram həll olsa 400 milli suda nə qədər, neçə milliqram həll olduğunu yoxlamaq istəyirik, baxmaq istəyirik. Ona görə də biz baxırıq ki, bu düz mütənasibdir. Ona görə də çarpaz olaraq həll edəcəyik. Yəni x bərabərdir 400 vurulsun 2 bölünsün 100 olaraq həll edirik. Buradakı sıfırlar gedir və 4'ü 2'ye vururum edir 8. Yəni 8 milliqram həll olmalıdır. Cavabımız olacaq E variantında 8 milliqram. Aha, indi gəlin keçək ikinci tapşırığımıza. Hansı halda doğrudur işarəsi düzgün yazılmışdır? İfadələrimiz verilib doğru və yanlış olaraq cədvəldə qeyd olunur. A variantına baxaq. Qarışığın tərkibində 2 və daha çox fərqli atom olur. Bu doğrudur. Yəni qarışıq müxtəlif maddələrdən, dolayısıyla müxtəlif atomlardan ibarətdir və doğru hissəyə qoyulub. Yəni bu doğrudur. B variantında deyir ki, bunu belə edək. B variantında heterogen qarışıqlarda qarışığı təşkil edən maddələri gözlə fərqləndirmək olmur. Burada bu səhvdir. Yəni heterogen o deməkdir ki, gözlə görülən, yəni müxtəlif cinsli qarışıq deməkdir. Homogen isə eyni cinsli qarışıq deməkdir. Yəni heterogen qarışıqlarda qarışığı təşkil edən maddələri gözlə fərqləndirmək olur. Gözlə fərqləndirmək olur. Çünki heterogen qarışıqlarda qarışıq
bilinir də. Məsələn, qum ilə suyun qarışığı deyək, yağ ilə suyun qarışığında biz ayırd edə bilirik ki, bu yağdır, bu sudur, bu qumdur, yağdır, bu sudur. Ona görə də bu yanlışdır. Belə bax bu hissəni qoymalıyıq. C variantına baxaq. Qumun su ilə əmələ gətirdiyi qarışıq emulsiyadır. Yanlışdır. Qumun su emulsiyası deyil, suspensiyadır. Amma buradakı işarə isə düzgün qoyulub. Daha sonra keçirik D variantına. Poladı bərk maddələrin əmələ gətirdiyi qarışıqlara misal göstərmək olar. D variantında doğrudur və doğru işarələnib. Polad, dəmir və karbonun bərk qarışığıdır, yaxud da ərintisidir demək olar. E variantında isə təzyiqi artdıqda qazların suda həll olunması artır. Burada səhv işarələnib, yəni burada olmalıdır işarə. Təzyiq artanda qazların həll olunması artır və cədvəldə yanlışlığını işarələnib, amma ki, burada elmi olaraq doğru olduğu üçün doğru işarəsini qoymalıyıq. F hissəsinə baxaq. Burada şəkər su ilə suspenziya əmələ gətirir. Biz dedik ki, şəkər su ilə suspenziya əmələ gətirir. Səhv işarələnib, yəni doğru deyil. Bu hissəyə qoyulmalıydı bu işarə. Çünki şəkər suda həll olaraq məhlulu homogen əmələ gətirir. Yəni eyni cinsli maddələr olduğu üçün onları gözlə fərqləndirmək olmur. Suspenziya deyildir. Ona görə də ikinci tapşırığımızı tamamlamış olduq. Yəni ona görə də burada yanlışdır bölməsinə qoyulmalıydı bu işarə. Keçək üçüncü tapşırığımıza. Azot və hidrogen qazları qarışığında hər bir maddə öz xassəsinə uyğun olaraq iysiz, suda az həll olan maddələrdir. Bu qazlardan əmələ gələn amoniak isə suda yaxşı həll olan kəskin iyili maddədir. Verilənlərə əsasən qarışıqların və saf maddələrin fərqli xüsusiyyətləri haqqında hansı fikirləri söyləmək olar? Deməli, qarışıqlar, qeyd edək bura. Şuradadır bunlar. Yazırıq ki, qarışıqlar bu hərfi görünür. Qarışıqlar, yəni azot və hidrogeni mən belə göstərəcəm işarələri ilə və hidrogen. Maddələr öz yəni fərdi xassələrini saxlayırlar. Yəni iysiz, az həll olan xassələrini saxlayırlar qarışıqlarda. İndi isə mən lövhəni təmizləyim, daha sonra isə saf maddələri yazaq. Yazırıq saf maddə. Yəni amonyak. Burada belə görünür.
Aha. Deməli, saf maddə, yəni amonyak, kimyəvi reaksiya nəticəsində yeni maddə yarandıqda özünü təşkil edən elementlərin xassələrini itirir. Yəni amonyak hidrogendən və azotun birləşməsindən əmələ gəlir. Buradakı azot və hidrogen öz xassələrini itirirlər və tamamilə yeni bir xassələr əmələ gəlirlər. Yəni kəskin, iyi, yaxşı həll olma əldə edirlər, yaxud da qazanırlar. Yəni az öncə qarşılıqlarda qeyd etdik ki, ilsiz olurlar, az həll olan olurlar, amma artıq tamamilə birləşmə nəticəsində, yəni kimyəvi reaksiya nəticəsində dəyişir xassələrdə, əksinə olaraq kəskin iyili olurlar, yaxşı həll olma qabiliyyəti qazanırlar. İndi isə keçək dördüncü tapşırığımıza. Eynən Venn diaqramına uyğun ifadələr müəyyən edin. Emosiyaya aid olanı yazacağıq, suspensiyaya aid olanı yazacağıq. Deməli, emosiya və suspensiya. Birə baxaq. Bərk maddə su qarışığıdır. Yəni burada maye maddə su qarışığıdır. Ona görə də emosiyaya aid deyil bu, suspensiyaya aid olacaq. Bir suspensiya yazırıq. 2-də az öncə dediyim kimi maye maddə su qarışığıdır. Bu emosiyaya gedəcək. Daha sonra heterogendir. Heterogendir hər ikisi, yəni müxtəlif cinslidir. Daha sonra tərkibində ən azı 2 müxtəlif element var. Bu da hər ikisi üçün ortaq olana gedəcək. 4-də. İndi gəlin keçək 5-ciyə. Biraz bu uzundur. X və Y maddələrinin suda həll olmasının temperaturdan asılı qrafiki verilmişdir. Doğru və yanlış fikirləri müəyyən edin. Birə baxaq. Deyir ki, X qaz halında maddədir. Doğru olduğunu bununla, yanlış olduğunu da bununla qeyd edəcəm. Deməli, Y qaz belə yazdım bura. Doğru olarsa D yazacağım, yanlış olarsa Y yazacağım. Bunu da əvvəlcədən qeyd edək. X qaz halındadır. X-in burada həll olması artır, gördüyünüz kimi. Ona görə də bu bərk maddədir, yəni yanlışdır. İkiyə baxaq. Y bərk halda olan maddədir. Y-in həll olması azaldığı üçün, bax, bu hissədə həll olması azdır. Azaldığı üçün həll olmada yavaş-yavaş baxın azalmağa doğru gedir. Həll olma azaldığı üçün burada o qaz halında olan bir maddə hesab olunur. Temperatur artır, həll olma azalır. Ona görə də bu da yanlışdır. Baxırıq, X-in suda həll olması temperatur artdıqca artır. Bu doğrudur, çünki qrafik yuxarı doğru gedir. Yəni, burada temperatur artdıqca X-in həll olması artmağa doğru gedir. Ona görə də buna doğru yazacaq. 4-ə baxaq. Bəlkə doğru ola bilər. Y-in suda həll olması temperatur artdıqca azalır. Bu da doğrudur, çünki 4-də, Y-in burada temperatur artdıqca suda həll olması da azalmağa doğru gedir eyni ilə. Ona görə də burada doğrudur. 5-ə baxaq. X maddəsinin həll olmasına təzyiq təsir etmir. 5-də bu da doğrudur. Çünki qrafik burada bərk maddələrin həll olmasına təzyiq təsir etmir. Yəni, X maddəsi bərk maddədir. Dedik ki, qaz halında deyil, bərk maddədir. Ona görə də təzyiq təsir etmir bərk maddələrin həll olmasına. Bu da doğrudur. Keçək 6-ya. Y maddəsinin həll olması təzyiq artdıqca azalır. Xeyr, təzyiq artdıqca qazların həll olması artır. Ona görə də bu yanlışdır. 7-yə baxaq. 20 dərəcədə Y-in həll olması X-dan yuxarıdır. Baxırıq, Y-in həll olması 20 dərəcədə. Y-in həll olması buradadır. Yəni, haradasa 50, 60 deyək. Amma bunun 20 dərəcədə həll olması isə X-də azdır. Burada
X-in qrafiki Y-dən yuxarı doğru gedir əksin olaraq. Bircə dəqiqə. Yox, bu doğrudur. Çünki burada fikir verirsinizsə, baxın, bu Y-in oxudur. Y-in 20 dərəcədə həll olması 60-dır təxminən. Amma X-inki isə 20 dərəcədə 30-dur. Ona görə də bu doğrudur. Yəni Y-in həll olması X-dən çoxdur. 8-ə baxaq. 50 dərəcədə X-in həll olması Y-dən çoxdur. 50 dərəcəyə baxaq. Y 50 dərəcədə 30 dərəcədir, amma bu isə 80 dərəcədir. X-in həll olması Y-dən çoxdur, bu da doğrudur. Yəni X 80 qram həll olur 50 dərəcədə, amma Y isə 50 dərəcədə 30 qram həll olur. 9-a baxaq. 30 dərəcədə hər iki maddənin həll olması eynidir. 30 dərəcəyə baxırıq. Bəli, kəsişiblər burada. Ona görə hardasa 45-dir. Bu da doğrudur. Ona baxaq. 60 dərəcədə 200 qram suda 150 qram X maddəsi həll olar. Deməli, baxaq bura. 60 dərəcədə 150 milli suda X maddəsinə söhbət gedir. 60 dərəcədə 150 milli suda əgər düz oxurdum da 200 qram suda. Aha. Deməli, burada əgər 60 dərəcədə 100 milli suda, baxın, 60 dərəcədə 100 milli suda 110 qram X maddəsi həll olursa, 200 qram suda nə qədər həll olar? Bunu tapmalıyıq. Onun üçün də yazırıq ki, belə yazaq da, 60 dərəcədə 100 qram suda əgər 100 milli 110 qram həll olarsa, bizdən soruşur ki, 200 qram suda X maddəsi həll olar. Yazıq ki, 200 milli X bərabərdir 200 bölünsün 110 bölünsün 100. Bunlar gedəcək 220. Deməli, burada yanlışdır. 150 qram X maddəsi həll olmaz. 220 qram X maddəsi həll olar. Ona görə də bunu yanlış olaraq götürürük. İndi 11-ə baxaq. 50 dərəcədə 500 qram suda 150 qram Y maddəsi həll olar. Baxaq 50 dərəcədə Y maddəsi 50 dərəcədə 30 qramdır. Buranı silək əvvəlcə. Baxırıq ki, əgər 50 dərəcədə, yəni 100 milli suda 30 qram həll olursa, burada 100 milli sudan söhbət gedir də. Əgər 30 qram həll olursa, indi baxırıq ki, bizdən 500 qram suda, yəni 500 milli suda X bərabərdir. Çarpaz yolla həll edirik. 500 vurulsun 30 bölünsün 100. Eləyəcək 150. Bu doğrudur. 12-yə baxaq və sonuncuya. 70 dərəcədə 210 qram X maddəsi suda tam həll etmək üçün ən azı 300 milli su lazımdır. Gəlin indi buna baxaq. Deməli, uşaqlar, burada diqqət etməli olduğumuz məqam budur ki, 100 milli suda, 70 dərəcədə 100 milli suda nə qədər olub X maddəsinə söhbət gedir, 70 dərəcədə 130, yox, 140
qram həll olubsa, bizə deyir ki, 210 qram həll etmək üçün 300 ml su lazımdır. İndi gəlin bunu yoxlayaq. Bərabərdir 210 vurulsun 100 bölünsün 140. Bundaki sıfırlar gedəcək. Hər ikisi 7 ikisi qalacaq. Burada 2, burada 3 qalacaq. Burada 2 bölsün 50 eləyəcək. Və cavab 150 qram alınacaq. Yəni 150 milli. Biz indi burada təxmini olaraq yazırıq da qramı millini. Təxmini olaraq 150 milli. Yəni yanlışdır bu. Bu qədər əziz şagirdlər, gələn dərslərimizdə görüşmək üzrə. Shorts videolarımızda keçid edib onlayn dərslərimiz haqqında məlumat əldə edə bilərsiniz. Hər hansı shorts videomuzun, hətta bu videomuzun altından plus işarəsi, yəni bu işarəni qoyaraq onlayn dərslər haqqında məlumat ala bilərsiniz. Sağ olun, salamat qalın. Bu videoda böyük əmək sərf olunur. Ona görə də dəyərləndirməniz üçün videoya like atıb, əgər bəyəndinizsə videoya like atıb, kanala abunə olmağı unutmayın. Şərhlərdə də mütləq dərsin keyfiyyətini qeyd etməyi unutmayın. Sağ olun.